ab-havasını dəyişmək üçün bəzən əsaslı təmirə ehtiyac yoxdur. Düzgün seçilmiş divar kağızı məkanı daha geniş, işıqlı və rahat göstərə bilər. Divar kağızları seçimi təkcə zövq məsələsi deyil. Rənglər otağın ölçüsünə və işıqlandırmasına birbaşa təsir göstərir. Bəs günümüzdə daha çox hansı rənglərə tələbat var? Hansı naxışlara üstünlük verilir? Həm dekor, həm sadə, yəni bir hissəsini dekor kimi, bir hissəsini sadə kimi daha belə şirin, rəngli bir şeylər, çəhrayı tonlarda falan axtarıram. Qonaq otağı üçün modellərə baxırdım mən. Hansı rənglərə üstünlük verirsiniz? Daha çox açıq tonlara üstünlük verirəm. Kvadratı azdır, ona görə daha açıq, daha sadə tonları istəyirəm. Seçim əsasən otağa uyğun aparılır, hətta otağın sahəsinə görə. Müştərilər daha çox canlı rəng tonlarına, sakit rəng tonlarından olan açıq, boz rənglərinə üstünlük verirlər divar kağızı seçim etdikləri zaman. Və model olaraq isə modern, minimalist və eyni zamanda sadə rəng tonlarına üstünlük verirlər. Rəng və naxışlar yalnız estetik deyil, həm də psixoloji təsirə malikdir. Həmçinin ölçüsü və işıqlandırılması da nəzərə alınmalıdır. Çünki yanlış rəng seçimi məkanı daha dar və tutqun göstərə bilər. Kiçik otaqlarda daha işıqlı və naxışları daha kiçik divar kağızları seçməliyik. Daha böyük otaqlarda isə naxışları daha böyük və tünd aboylardan istifadə etmək olar. Divar kağızı istilik izolyasiyası, ondan sonra qüsurların gizlənməsi və səs izolyasiyasına da kömək edir. Sakitlik axtarırsa açıq rənglərdən istifadə etməliyik. Stress azaldan rənglər mavi və yaşıl tonlardır. Seçim zamanı yaş həddi də nəzərə alınmalıdır. Əgər gəncdirsə daha minimalist olmalıdır. Qonaq otaqlarında isə açıq, boz və qızıl rənglər, mətbəxdə və dəhlizdə sadə modellər istifadə olunmalıdır. Naxışlı modellər isə yataq otağı üçün daha uyğundur. Açıq tonlara üstün tuturlar son zamanlar. Bu da niyə məkanı daha böyük göstərir, vizual olaraq daha rahatlaşdırır. Yəni nə qədər böyük məkan istəyiriksə, bir o qədər də açıq tonlardan istifadə etməliyik. Divar kağızı evin xarakterini əks etdirir. Düzgün seçim evdə harmoniya yaradır və gündəlik yaşam keyfiyyətini artırır. Eyni zamanda əhval-ruhiyyəni də yüksəldir. Səma Pənahova, Emin Tağıyev, Telesəhər.